Epilyasiyaya, stomatoloqa tatı vurdurmağa, elə də olur ki, evdə öz imkanlarıyla ağır acı yaşayırlar ki, bir balaca pul qazana bilsinlər. Belə ki, yaxşı da qazanırdılar, amma qadının bu boya verir, çayniki TV-yə çıxardığından çayniki axtaran başqa bir adam da çıxır ki ortalığa, bəs bu çaynik təhlükəlidir, bunun axırı yaxşı qurtarmayacaq. Elə bu söhbətdən sonra evlərinə iki dənə saqqalı qaqaş gəlir ki, çaynik bizim nənəmizdən qalıb, davay qaytarır çayniki. Bunlar da deyir ki, yox, biz çayniki satmışıq 5000 dollara, bizim pulla 8500 manat eləyir, saqqalı qaqaşlar da evi zada axtarmırlar, pulu götürüb çıxıb gedirlər. Bir gün sonra da ailənin keçmiş ev sahibləri olan bu xiyar gədə gəlir bunların evinə. Qadın da elə kim gəldi çayniki göstərir ki, a bax gör nə bomba çaynikimiz var. Deyirəm ki, alapar gizlət də bunu, niyə ortalıqda hamıya reklam edirsən? Nəysə, qaqam girir içəri, o yan bu yan çayniki götürür bunlardan qaçır çölə. Bunlar da yalvar yaxar eləyir ki, bəs çaynikimizi qaytar. Qaqaş da çayniki tullayır, sonra da üstündə maşınla əzib keçir. Bunlar da gəlib baxır ki, çaynik qoz kimidir, bir dənə də zızığı yoxdur üstündə. Və şoka girirlər ki, bu necə ola bilər? İndi bir dəqiqə. Sən pul doğan çaynik